İndi sizə təqdim edəcəyimiz sujetdə ailə qurmağa hazırlaşan gənclərə, gənc ailələrə, hətta boşanmağa hazırlaşan cütlüklərə örnək ola biləcək bir ailədən söhbət açacaq. 70 ildə ailə quran və bir yerdə yaşayan 87 yaşlı nənə və 94 yaşlı babanın sevgisi hələ də tükənmək bilmir. Ailə qurduqları 1944-cü il 2-ci Cahan Savaşına təsadüf etsə də, bir-birlərinə qarşı olan sevgi və inamları ailənə aclıqdan, səfalətdən belə qoruyaraq ayaq üstə durmağa kömək edib. İndi onların 8 övladı, 53 nəvəsi, 81 nəticəsi və 3 kötücəsi var. Ailə kiçik dövlətdir. Bu dövlətin başında valideynlər yer alır. Ailə qurmaq onu qoruyub saxlamaqdan daha çətindir. 70 il əvvəl ər evinə köçən xoşgedəm nənəyə atasının bir nəsiyyəti olub. Ər evindən ancaq ölümün üstümə qayıda bilər. Bu deyimi sırğa kimi qulağına taxmışdı xoşgedəm nənə. Bir çətin olmuşam, yaxşı olmuşam, pis olmuşam, belə işitur. Allah bizə sizə də belə ki, qismət eləsin. İşitur. Biz nə qədər yaşamışız? Nə qədər yaşamışız, siz də o qədər yaşayırsınız. Başa da siz yiyirsin bir-birində. Yorulmadan gecə-gündüz çalışan gənc ər-arvad 10 baş ailəni çətin keçən müharibə illərindən sağ-salama çıxara bilirlər. Sonra 44-cü ildə mən atam məni evləndirdi. Maşın yox idi. Bir dənə paltorka var idi. Paltorkaya mincirlər gəlini gətirdilər evə. Bugün gənc ailələrin tez dağılmasına üzülən baba və nənə bunun günahını sevmədən, bir-birlərini başa düşmədən ailə quran oğlan və qızlarda görürlər. Ölkəmizin günü-gündən inkişaf etdiyi gənclərin yüksək səviyyədə təhsil və işlə təmin olunmasından ötürü hər cür şəraitin yaradıldığı bir dönəmdə gənc ailələrin boşanması üçün heç bir lüzumun olmadığını bildirir 94 yaşlı Sənan baba. Azərbaycan azaddır. Yeni Azərbaycan. İlham Əliyev ayağı qoyub bura. Azərbaycana prezident ayağı qoyan kimi bərəkət gətirib Azərbaycana. Mən atamdan, anamdan razıyam. Bizə əziyyət vermirlər. Yaxşı dolanırlar, yaxşı şeylərlər. Tərbiyə onlardan götürmüşük. Necə deyirlər? Onlar nə qoyublar, biz onu götürmüşük. Şükür Allah ödəyilməmişik. Bu 70 il müddətində onların hər günü belə yaxşı olmuyor, pis günləri də olub. Demək, bunlar bu pis günlə dözüblər, gəlib bu həddə çatıblar. Hər ikisi sağlam olan yaşlı sevgililər uzun ömürlü olmalarının səbəbini işləməkdə, təbii qidə qəbul etməkdə görürlər. Aynurə Vəliqızı, Sami Sadıxov, Elgin Habiloğlu, Space Lənkəran.